vay Talih. Bir ürəkdən alqışlayaq bəyimizin qardaşı, Talih qardaşımızı. Gözəl sənətkarımız, gözəl saz ifadəsi.
təbiyyət Zavallı bahçama aman niyə gəlmir Hoş günüm var niye gelmiyor Könlüm keçmişler yanağına değiler Bir müsaya Nişan koyal, kimi al deyler Ve söylem üstüme yan niye gelmiş Bəxtim yazılmadı merhametiyle Ya gemden uydum ya hesletiyle Başına dar niye gelmir Aman aydan yandı bin adeye Yana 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 çaldı yanık kemi yana yana çaldı yanık kemi
alqışlar gəlsin, alqışlar gəlsin Talih qardaşımızın şərəfinə. Eşq olsun, barmaqların var olsun, qaqa. Deyir, sənin də səsin var olsun. Gözəl musiqilərimiz də sağ olsun. Talih qardaşımıza bir daha minnətdarımızı bildiririk. Qonaqlarımızdan rica edərdim. Bir ürəkdən alqışlayaq bir də bəyimizin qardaşı, Talih qardaşımızı, bu gözəl sənətçimizi.